Salam, xoş gördük sizi, əziz tamaşaçılar. Canlı efirdəyik. Hər həftənin 4-cü günü Qazdan Ayıq Olaq layihəsi. Sokar Azəriqaz İstehsalat Birliyi və Space Televiziyasının birgə layihəsi. Mən Rövşanə Ağasəf qızı. Buradan bir balaca anons eləyəcəm. Demək ki, Zərif Güclülər layihəsi mənim təqdimatımda hazırlanır. Azəriqaz İstehsalat Birliyinin Facebook səhifəsində, Instagram səhifəsində və mənim Instagram və Facebook səhifəmdə siz görə bilərsiniz, izləyə bilərsiniz. Görün və fikirləriniz maraqlıdır və Zərif Güclülər layihəsini izləyən bütün izləyicilərimiz, xanımlar xüsusi suallar ünvanlayıblar. Mən o sualların bir belə deyim də bir çələng hazırlamışam ki, bugün gələn qonağımıza o sualları ünvanlayım. Studiyamızda Sokar Azəriqaz İstehsalat Birliyinin şöbə rəisi Rövşən Miyyəddinovdur. Rövşən müəllim, xoş gəlmisiniz. Xoş gördük sizi. Necəsiniz? Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. Mən bayaq elə sosial şəbəkə üçün bir balaca belə deyim anons eləyəndə verilişi söylədim ki, Sokar Azəriqaz İstehsalat Birliyinin bütün komandası başda rəhbərlik olmaqla sərasər çalışır, işləyir. Prioritet, vacib olan məsələ abonent məmnunluğudur. Abonentlər məmnun qalsınlar, şikayətlər azalsın. Şikayət müraciətləri təbii ki, azalsın və buna da sözün əsl mənasında siz nail olursunuz. Sayğaclarla bağlı aşırı qədər suallar var. Biz keçən dəfə də danışmışdıq qonağımızla. Daha çox insanları narahat eləyən məsələlərdən biri koda düşmə məsələsidir. Bu ciddi şəkildə insanlar bundan narahatlar. Aydın məsələdir ki, biz hər kəsdən mütləq yoxluyun, pul, yəni kartdakı pul belə deyək də azalırmı? Cəmaat iş adamı olur, səhər gedir, axşam gəlir və s. Bu məsələyə çox xahiş edirəm söhbət əsnasında toxunacağıq. Amma ilk sualım belədir, gələn suallardan biri limitlə bağlıdır. Elə birinci o suala başlayayım ki, 2022-ci il ərzində abonentlərdən neçə faizi yəni limiti keçib? Buna aydınlıq gətirir, sonra limitlə bağlı suallarım olacaq. Tamam, bildiyiniz kimi yəni Tarif Şurasının qərarına əsasən 3 bölmədə limitlər müəyyən olunub. 1200 kuba qədər 12 qəpi, 1200 kubdan 2500 kuba qədər 20 qəpi və 2500 kubdan yuxarı istifadə edən abonentlərim üçün artıq 1 kubun dəyəri 25 qəpi yəni müəyyən olub. Biz 2022-ci ilin statistikasına baxsaq, bizim yəni 12 ay ərzində 44% abonentlərimiz minimal tarifdən, yəni 12 qəpili tariflə, 1200 kuba qədər tariflə təbii qazdan istifadə ediblər. 41% abonentlərimiz orta tariflə, yəni 1200 kubdan 2500 kuba qədər olan tariflə, yəni 20 qəpiklə tariflə təbii qazdan istifadə ediblər. Və qalan 15% abonentimiz isə artıq 2500 kubdan daha çox, yəni 25 qəpili tarifi də artıq keçiblər. Daha çox təbii qazdan istifadə ediblər. Bu, belə deyək, adətən biz sayğazların əvəzlənməsini həyata keçirərkən müəyyən suallar olur ki, qaz sayğazımız, yəni qaz səhifinə müəyyən qədər çox qeydə alınır və s. Adətən biz statistikaya baxanda qeyd olunan abonentlər, yəni limiti keçən mərhələdə olan abonentlərdir. Məsəl üçün, abonent 300 qub təbii qazdan istifadə edibsə, ona bildiriş təqdim olunubsa və növbəti ay artıq o limiti keçibsə, sözsüz ki, artıq onu istifadə elədiyi təbii qazın dəyəri artıq 2 qat hesablanır. Yəni 12 qəpi təxminən 2 qat hesablanır. 12 qəpidən 20 qəpiyə. Ona görə də orada məbləğ çox görsənir və belə bir fikir formalaşır ki, təbii yəni qaz sayğacı sərfiyyatı çox qeydə alınır. Əslində burada limiti keçmə məsələsi var. İndi biz nəzər yetirsək ki, 2023-cü ilin yanvar ayında artıq fevralın ikisidir. Bildirişlər təqdim olunacaq, göstəricilər götürüldükdən sonra artıq demək olar ki, bir çox abonentlərimizə şikayət olmayacaq. Nəyə görə? Çünki dekabr ayına müqayisə etdikdə artıq onlar görəcəklər ki, onların qaz sərfi, yəni məbləğ demək olar ki, 2 dəfə azalıb. Nəyə görə? Çünki çox nadir hallarda ilk ayda artıq kimsə limiti keçsin. Bu çox nadir hallarda baş verir. Demək olar ki, hamı minimal limit tarifində istifadə edir, yəni 12 qəpiklik. Və müqayisə etdikdə artıq ötən ilin dekabr ayına sözsüz ki, məbləğdə artıq yəni azalma müşahidə olunur. Aydındır. Bir də daha çox gəlir suallar bu hündür mərtəbəli yəni MTK binaları ilə bağlı. Bəziləri məsələ müqavilə bağlayırlar, hələ qaz çəkilişi ilə bağlı. Bundan bir-iki dəfə aydınlıq gətirdik. Təbii ki, bu MTK rəhbərliyi ilə yəqin ki, sizin qurum arasında müqavilə bağlanmalıdır və s. O ayrıca bir məsələdir. Amma sonuçda abonent yəni oturur gözləyir ki, mənim qazım nə vaxt çəkiləcək, axı bu müqavilədə nəzərdə tutulmuşdur və s. Suallar gəlmişdi. Bu yaxınlarda bir neçə xanım mənə sual ünvanlamışdı ki, bu qaz hələ çəkilməyib də, hansı ki MTK da bilmirlər, onu söyləməyim. Öz hesabımıza çəkiləcəksə, pulumuzu verək, qazımızı çəkdirək, podratçı şirkət, Azərqaz da gəlib sayğacı bağlasın. Yəni, mən indi loru dildə də onların dili ilə deyirəm. Buna bir balaca aydınlıq gətirin. Ümumiyyətlə, bilirsiniz, yəni MTK tipli
yani hündür mərtəbə binaların qazlaşdırılmasına, Azərqaz istehsalat birinin öhdəliyində olan texniki şərtin verilməsi və qaz sayğacının təqdim olunması ki, bunlar hər ikisi de tamamilə ödənişsizdir. Texniki şərtdə Azərqaz istehsalat bir tərəfindən ödənişsiz təqdim olunur. Artıq bütün qazlaşma işləri, layihə smeta sənədlərinin hazırlanması, bunlar artıq hamısı müvafiq lisenziyası olan tikinti təşkilatları tərəfindən həyata keçirilir. Hansı ki bu MTK hüquqi şəxs olaraq MTK belə deyək, həmin ki o tikinti təşkilatlarla müqavilə bağlanır və bu işlər həyata keçirilir. Bütün bu işler həyata keçirdikdən sonra, müvafiq qurumlardan tərəfindən bütün bu proseslər yekunlaşdırdıqdan sonra artık qaz sayğacı ödənişsiz olarak, məişət tipli qaz sayğacı ödənişsiz olarak Azərqaz istehsalat biri tərəfindən təqdim olunur. Bu proses 2021-ci ilin artık iyun ayının 1-dən bütün verilən texniki şərtlərdə də qeyd olunur ki, qaz sayğacı ödənişsiz SOKAR Azərqaz istehsalat biri tərəfindən təqdim olunur. Eyni zamanda müəyyən şikayətləri yəni nəzərə alaraq artık 2023-cü ilin əvvəlindən bütün təqdim olunan qaz sayğacları həm fərdi qazlaşma üçün, eyni zamanda MTK-lar üçün təqdim olunan bütün qaz sayğacların artıq üzərinə, belə deyək, aşağıda sol tərəfdə bir yapışdırıcı bir lövhə qeyd olunur ki, SOKAR Azərqaz İstehsalat Birliyi məişət tipli qaz sayğacı ödənişsizdir. Belə bir lövhə artıq vurulur, yəni sifariş verilib və bütün xidmətlərə də bu formada tapşırıq verilib ki, artıq MTK-lara və fərdi qaz, yəni qazlaşma üçün qaz sayğacı təqdim olunar ki, bu lövhəcik mütləq vurulmalıdır ki, abonent özü də tam məlumatlı olsun ki, artıq onun mənzilinə quraşdırılan qaz sayğacı ödənişsiz təqdim olunur. Və biz hər zamanda qeyd edirik ki, kiminsə bununla bağlı bir şikayəti varsa, yəni MTK tərəfindən hər hansı bir ödəniş tələbi olunursa qaz sayğacı ilə bağlı, onlar Azərqaz İstehsalat Birliyinə müraciət edə bilərlər. Biz həmin ki qaz sayğaclarının, yəni layihə uğruna olaraq həmin ki qaz sayğaclarının qeyd olunan MTK-ya və yaxud da tikinti təşkilatına ödənişsiz olaraq təqdim olunması barədə sənədləri təqdim edə bilərik. Ondan sonra artıq özləri belə deyim, müvafiq qurumlara şikayət edə bilərlər, əgər hər hansı bir ödəniş tələbi olunursa. Aydındır. Bu məsələlərə biz dəfələrlə aydınlıq gətiririk, əziz tamaşaçılar, və amma dəfələrlə yenə də suallar ünvanlayırsınız ki, bizdən pul istəndi və s. Azərqaza heç bir pul ödənmir. Doğru mu söylüyorsunuz? Yani SOKAR Azərqaz ödənişsiz təqdim. Siz hansısa bir podratçı şirkətlə müqavilə bağlayacaqsınız. Onlar gəlib boru xəttini çəkəcəklərsə, burada təbii ki xidmət haqqı, borunun yəni xərci və s. O podratçı təşkilatla sizin aranızda bağlanan müqavilə ödənişli əsaslarla xidmət haqqı, bu sizin öz aranızda. Amma artıq gəlib boru xətti çəkildi. Bundan sonra sayğacın quraşdırılması, kod verilməsi, müqavilənin bağlanması, bunlar hamısı ödənişsizdir. Siz SOKAR Azərqaz İstehsalat Birliyinə heç belə bir qəpik belə pul vermirsiniz, pul ödəmirsiniz. Bu xidmət ödənişsizdir, bunu unutmayın. Yəni, podratçı şirkətlə SOKAR Azərqaz İstehsalat Birliyi ayrı-ayrı. Belə deyim də, şirkətlər yani, də ayrı-ayrı. Bu lisensiyası olan özəl bir qurumdur. Sizin öz aranızda müqaviləviz var. Gəlib boru çəkəcəklərsə, bunun yəni Azərqaza heç bir aidiyyatı yoxdur da, belə deyək də, ora siz ödəniş eləyəcəksinizsə. Mexaniki və smart sayğaclarla bağlı da suallar çoxdur. Bəzi insanlar düşünürlər ki, mexaniki sayğaclar bu limit məsələsində o daha şəffafdır. Nəinki smart. Çünki orada öncədə, məsələn, deyək ki, dekabr ayının ortasından pul ödəyiblərsə, yeni illər necə olacaq? Mexaniki sayğaclarda isə nə qədər işlədirlər, o qədər də pul. Yəni, bu fərqi hər dəfə aydınlıq gətiririk, amma görürəm ki, izləməyənlər də var. Gəlin bunu. Yəni, biri çox pul yazır, biri az pul yazır. Bax, belə el diliyinə soruşuram. Yox, sənsiz ki, hər iki qaz sayğacı eyni funksiyanı yerinə yetirir. Hər ikisinin eyni meteoroloji parametrləri var. Belə deyək, hər xüsusiyyət baxımından bunların iş funksiyası nədir? Kesinlikle təbii qazın qaz sərfini qeyd eləmək. Sadəcə o bunların bir-birinə fərqləndirən birinin öncədən ödənişli, birinin sonradan ödənişli olmasıdır. Yəni bunların arasında hər hansı bir fərq mövcuddur. Yox, yeni il günündə, məsələn, yanvarın bir iş gününü çıxırıq da, ayın 5-nə qədər deyəsən evdə idik. İlk iş günündə o pul necə yazır? Baxın, ümumiyyətlə limit bu illi hesablanıb. Yəni kimsə deyə bilməz ki, mən məsəl üçün il ərzində, bu çünki burada insan faktoru yoxdur, burada proqram təminatı bu formada qurulub. Kimsə 1500 kub əgər təbii qazdan istifadə edibsə il ərzində, onun 1200 kubu mütləq qaydada 12 qəpini hesablanıb. Artıq 1200 kubdan yuxarı olan 20 qəpini hesablanıb. Və bu illik limitdir. Yəni mexaniki tipli qaz sayğacıdırsa, bunun əgər göstəricisini gəlib, yəni növbəti ilin sözsüz ki, yanvar ayının belə deyək də, 3-ü, 4-ü və yaxud da 5-i, yəni iş günü təsadüf edən günlərdən gəlib göstəricini götürüblərsə, deməli artıq bunu keçən ildə eyni gündə gəlib göstəricilərini götürüblər. Yəni burada 365 günün qapanmasından söhbət gedir. Yəni il tamamlandı. Smart kart tipli qaz sayğaclarında isə artıq ödəniş edərkən artıq qaz sərfi alınır. Yəni kimsə dekabrın 31-i gedib terminaldan kartı ödəniş edibsə, artıq o qaz sərfini alıb.
həminki o kartı olan məbləği, yanvarın 3-ü, 5-i də daxil eləsə, artıq o hesabat aparılıb dekabrda ödəniş edərkən. Yəni o ödəniş yəni edərkən, limiti işlənəcək o qaz, ondan sonra yeni ildən ödəniş eləyəcəksə, deyək ki, tutam 15 manat, 20 manat məsələn də, o artıq limitsiz yeni, hesablanacaq. Bəli, o artıq yeni limitlə. O qalıbsa əgər kartda həmin pul ötən ildən o artıq alınıb. Yəni onun sayğaca nə vaxt daxil eləməyə heç bir fərqi yoxdur. Kimsə belə də ödəniş edirlər, onu yanvar ayında 5-6 yüklürlər və deyirlər ki, bizdə yenə 20 qəpin hesablandı. Çünki siz onu dekabrın 30 və ya 31-i almışsınız. Kartı ödəyiblərsə, amma hələ sayğaca vurmayıblarsa. Yəni ödəniş aparılarkən artıq səhifiyyət müəyyən olunur. Yəni, bu da çaşbaşlıq yaratmasın, belə də çaşqınlıq yaratmasın. Əgər siz deyək ki, dekabrın 20-sini, 25-i, 30-u karta pul yüklənmişsinizsə, artıq orada limiti keçmiş limiti kesmişsiniz və pul yüklüyürsünüzsə, 20 qəpin almışsınız. Amma həmin sayğaca, sayğaca həmin kartı siz ayın 5-i, 6-ı, yanvar ayında siz ola bilər ki, bəli, onda artıq, yenə də bəli, əvvəlki tarif hesablanacaq. Çünki onu dekabr ayında ödəniş eləmişsiniz. Hesabat ödənişə əsasən aparılır, sayğaca yüklənilərək aparılmır. Ümumiyyətlə bir məlumat. Mexaniki sayğaclarda necədir? Mexaniki sayğaclar da artıq burada göstəricinin götürməsi lazımdır. Görürsünüz, fərqi var mexaniki sayğaclar, daha yaxşı olur, belə çıxır. Mən ümumiyyətlə sizə bir məlumat verim ki, çox güman ki, 2023-cü il artıq bizim o smart kart tipli qaz sayğacdan istifadə olunan sonuncu ildir yəqin ki. Çünki artıq həm tələbatda, həm də belə deyək, sifarişlərdə artıq smart kart tipli qaz sayğacı nəzərdə tutulmur. Yox, bəs olanlar nəyəcək? Məsələn, mənim evimdə smart tipli. Hal-hazırda bilirsiniz də, belə deyək, enerji resurslarından səmərəli istifadə haqqında qanunvericilə artıq keçən ildən qüvvəyə minib. Artıq qeyd olunan qanunvericiliyə əsasən smart tipli. Əslində biz istifadə elədiyimiz smart kartdır. O offline rejimdə çalışır. Artıq smart tipli, yəni ağıllı tipli qaz sayğaclarının tətbiqi nəzərdə tutulub. Yəni mərhələli şəkildə artıq ağıllı qaz sayğaclarının keçid olmalıdır. Yəni qaz sayğaclarının artıq belə deyək, göstəricilər məsafədən oxunması, sayğacların artıq onlayn rejimdə çalışması. Yəni bir mərkəzdən artıq qaz sayğaclarının idarə olunmasıdır. Göstəricilərin götürülməsi, qaz təminatı məsafədən söhbət gedir, məsafədən dayandırılması. Və hal-hazırda bizim bilirsiniz, mexaniki tipli qaz sayğaclarının üzərinə qeyd olunan smart qurğuların quraşdırılması nəzərdə tutulub, artıq tətbiq olunur. Yəni müəyyən qədər artıq istifadə olunub. Yəni bunların artıq geniş tətbiqi nəzərə tutulur. Çünki yenə deyim ki, evlərindən gəlib söküləcəkmi o sayğaclar? Yox, mexaniki qaz sayğaclarından sadəcə üzərinə bir qurğu quraşdırılır. Hansı ki qeyd olunan qurğu əsasən artıq biz ünvanda istifadə olunan qaz sərfinin məsafədən görəcəyik. Yəni əvvəl necə idi? Əməkdaş yaxınlaşırdı, qaz sayğacının göstəricisini götürməli idi ki, artıq onun bir ay ərzində nə qədər qaz istifadə olunduğu müəyyən olunsun. İndiki halda artıq o mərkəzdə idarə olunacaq. Yəni bir terminal vasitəsilə, modem vasitəsilə artıq o göstəricilər evə gəlib bildiriş verəcəksiniz. Artıq o məsafədən götürüləcək, eyni zamanda SMS və yaxud da o bildiriş formasına təqdim olunacaq. Yəni bu qədər borcunuz var, qapıya borcunuz var, gəlib qoyulursa qaz ödəniş həyata keçirilir. İndi deyək ki, mənim evimdə smart tipli, mexaniki deyil. Onların aqibəti nə olacaq? Dövrü yoxlama müddətindən burada məsələsi var. Bilirsiniz, bizim abonentlərimizin 65% mexaniki tipli sayğacı təchiz olunub, 35% smart kart tipli. Dövrü yoxlama müddəti tamam olduqca artıq mərhələli şəkildə qeyd olunan qaz sayğacları dediyim kimi mexaniki tipli qaz sayğaclarla və üzərinə smart qurğu quraşdırmaqla təmin olunacaqdır. Yəni 2023-cü il yoxlanılmalıdır. Bəli, dövrü yoxlama müddəti bizim bildiyimiz kimi Antinsar və İstehlak Bazarı Nəzarət Dövlət Xidmətinin nəzdində publik hüquqi şəxs olaraq Azərbaycan Meteorologiya İnstitutu fəaliyyət göstərdi və onların müəyyən elədiyi yəni müddətə əsasən məişət tipli qaz sayğacının dövrü yoxlama müddəti 5 il təyin olunub. 5 il tamam olduqdan sonra artıq qaz sayğacı əvəzlənərək dövlət yoxlaması təqdim olunur. Aydındır, vaxtımız daraldı. Bir suala qısa cavab alım sizdən. Bəzi abonentlər yazırlar ki, Rövşən xanım, qaz sayğacımız çox yazır. Pulu çox yazır, qazı çox yazır. Bu nə deməkdir? Belə bir şey varmı doğrudan da? Baxın, belə bir fikir var ki, qaz sayğacı ölkəyə idxal olundu, gətirildi Azərqaz Sesli Ambar təsərrüfatına və dərhal verildi istismar. Bu belə deyil. Bütün bu fəaliyyətə müvafiq icra hökuməti orqanları tərəfindən nəzarət olunur. Yəni, tam bu ölçmə vasitəsi olduğu üçün bunun bütün həm ilkin quraşdırılması, həm yoxlanılması müvafiq qanunvericilə tənzimlənir. Yəni, burada nəzarət var müvafiq qurumlar tərəfindən, dediyim kimi Antinsar, eyni zamanda Meteorologiya İnstitutu tərəfindən. Burada hər hansı bir kənarlaşma olmur, onun az və yaxud da çox yazması, çünki bunlar hamısı standartlara uyğun olaraq istehsal olunur. Mən çox təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Çox minnətdaram. Suallara çox geniş, ətraflı, müfəssəl və mükəmməl cavab verdiniz. Minnətdaram sizə. Çox sağ olun. Çox sağ olun. Hörmətli tamaşaçılar. Hər həftənin 4-cü günü Soqar Azərqaz İstehsalat Birliyi və Space Televiziyasının birgə qazdan ayıq olaq layihəsi efirdə olur.
Bundan başqa, Zərif Güclər layihəsində mənim Instagram səhifəmdən və Azərqaz İstehsalat Birliyinin Instagram və Facebook səhifəsindən izləyə bilərsiniz. Olduqca maraqlı bir-bir evləri gəzirəm. 104 çağrı mərkəzi əməkdaşları ilə, qaza nəzarət edən nəzarətçilərlə bir-bir evləri gəzirik, xanımlarla görüşürük. Olduqca maraqlıdır. İzləmə sayımız da çoxdur və çox istəyirəm ki, yəni buradan bizi izləyənlər də girsinlər mənim Instagram səhifəmdə və Azərqaz İstehsalat Birliyinin Instagram səhifəsində layihəni izləsinlər və bəyənsinlər. Buradan yenə bir daha təşəkkür edirəm Rövşən müəllim sizə və sizin belə deyim başda rəhbərliyi olmaqla bütün komandaya uğurlar arzu edirəm. Hər həftənin 4-cü günü bizi izləyin. Şənbə bazar isə Rövşənə Asif qızının verilişi olur. Buradan bir daha anons edirəm və eləcə də hər həftənin 4-cü günü qazdan ayıq olaq. Özünüzü qoruyun, salamat olun. Biz sizinlə yenə görüşəcəyik.